Gürcüstanda azərbaycanlıların kompak yaşadıkları Sagarecu rayonunda dəhşətli qətl hadisəsi baş verib. Silahlı şəxs Cəfərovlar ailəsinə gələrək evdə olan sakinləri atəşə tutub. Soydaşımız Xeyir Xəbərov akşam saatlarında gördüyünüz bu evə gələrək keçmiş həyat yoldaşını yaralayıb, onun əri 36 yaşlı Yaşar Cəfərovu isə odlu silahla qətlə yetirib. Hadisəni törədən Yaqub Xeyir Xəbərov Sagarecu rayonunun Tüllər kənd sakinidir. O, 6 ay əvvəl boşandığı arvadının yeni ailə həyatı qurduğu Yaşar Cəfərovun evinə gələrək onlara ateş açıb. Bu zaman Yaşar Cəfərov aldığı çoxsaylı güllə yarasından yerindəcə dünyasını dəyişib. Onun həyat yoldaşı isə yaralanıb. Yara təsadüfən dünən axşam saat 8-in yarısında girib öydə güllələyibdi. Qızı da, bunu da, anasına da atıb. Mərhum soydaşımızın ailə üzvləri onun ondan çox güllə yarası aldığını deyirlər. Hadisi eşitdi, zəng gəldi, gələndə gördük. Yaşarı vurubdular, gəlin yerdə. 12 güllə Yaşara dəyir. Qız da yerə yıxılmışdı. O vəziyyətdə gördük. Şübhəli şəxsin axtarışları Gürcüstan Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən davam etdirilir. Faktla bağlı araşdırma aparılır.